Məlumata görə doktorluq üzrə təhsil alan bir qrup öyrənci universitet müəllimləri ilə birlikdə İranda yaşayan millətlərin dil və kimliyi mövzusunda 21 fevral Beynəlxalq Ana Dili günündə seminar keçirməyi planlaşdırsa da, bu mümkün olmayacaq. Bu barədə tanınmış azərbaycanlı milli mədəni fəal və yazıçı Həsən Raşidi öz Telegram kanalında məlumat yayıb. Çərşənbə günü üçün nəzərdə tutulan seminarın ləğv olunduğunu bildirən azərbaycanlı fəal onun başqa bir zamanda keçirilə biləcəyini qeyd edib. Mədəni tədqiqat və İnsani Elmlər Araşdırma Mərkəzinin Hikmət Salonunda keçirilməsi planlaşdırılan seminarın təşəbbüskarları İctimai Tədqiqatlar Mərkəzi, Mədəni Tədqiqat və İnsani Elmləri Araşdırma Mərkəzi və İran Sosiologiya Cəmiyyəti olub.